Давид Бей, на чем основана ваша терапия? То, что мы делаем, и, прямо говоря, высочайшая эффективность этого, оно обусловлено тем, что мы, у нас есть понимание того, что причиной всех этих отклонений в развитии является органические поражения, нарушения в теле ребенка. И вот когда есть эти отклонения, которые, заметим, не всегда легко определить обычными анализами, в этом проблема, не всегда можно определить. Именно вот эти отклонения и обуславливают то, что ребенок не может нормально развиваться, не может нормально контактировать с окружающими и так далее. Когда с Божьей помощью и нашими усилиями, и усилиями наших сотрудников достигается вот оздоровление, назовем это так, то функции человека, уже заложенные Богом, природой, вот изначально в нем, они начинают восстанавливаться. Надо сказать важную вещь, что раньше всегда считали, что причины аутизма неизвестны. Делали обследования разные, но ничего не находили. Вот в Израиле было сделано открытие вот истинной природы аутизма, можно прямо говорить так, то, что это органические поражения именно, не что-то другое. И это открытие сделал Юсефа. И у нас это как бы запатентовано вот это тоже. Əziz tamaşaçılarımız, deməli, David bəy söylüyor ki, əsas işi burada Yosifa xanım görür. Aydın məsələdir ki, onlar birlikdə çalışırlar və öz uşaqlarına ilkin olaraq kömək etməyə başlayıblar bu xəstəliyin səbəblərini araşdırmaq üçün. Öz uşaqları sağaldıqca onlar artıq digər uşaqlara da kömək etməyə başlayıblar. Yəni, onların mərkəzi bax bunun üzərində qurulub. Əvvəllər, David bəy söylüyor ki, əvvəllər elə düşünürdülər ki, bütün dünyada elə düşünürdü ki, bu xəstəlik sağalmazdır. Yəni, autizm spektri ilə xəstələnən uşaqlar yəni, sağala bilməzlər. Belə düşünürdülər, çünki bunun səbəbi tapılmırdı. Amma Yosifa xanımla bir müddət bu problemin üzərində çalışdıqdan sonra, sözsüz ki, onlar illərlə bu problemi çözmək üçün çalışıblar və onlar bu nəticəyə gəliblər ki, bu problemi aradan qaldırmaq üçün, yəni ilkin olaraq uşağın mərkəzi sinir sisteminin zədələnməsi nəticəsində əmələ gəlir bu və mərkəzi sinir sistemi zədələnirsə, deməli, orqanizmdə olan hər hansı bir xəstəlik problemindən artıq beyin zədələnir və uşaq normal inkişaf edə bilmir. Yəni, bizə autizm spektrinin açıqlamasını David bəy bu şəkildə çatdırır və söylüyür ki, bizim əsas yanaşmamız başqalarından ona görə fərqlənir ki, biz ilkin olaraq, düz söylüyürəm Mirbəx xanım, biz ilkin olaraq orqanizmdə olan əsas problemi tapıb onu müalicə edirik ki, demək ki, orqanizmdə hər hansı bir problemdən dolayı uşağın mərkəzi sinir sistemi zədələndiyinə görə bu artıq xəstəlik paralel olaraq gedir və uşaq normal uşaqlardan seçilir. Aydın məsələdə bilirik ki, o uşaqlar gözə baxmırlar, yəni səninlə təmasda olanda sənin gözünə baxmırlar, hiperaktiv olur bu uşaqlar, yatmırlar normal şəkildə, yuxu pozğunluğundan əziyyət çəkirlər. Hiperaktiv olanda valideynlər, Mehriban xanım, çox vaxt deyirlər ki, uşaq nadincdir, uşaq dəcəldir. Xeyr, uşaq normal uşaqlardan seçilib nadinc ola bilməz. Uşaq oynayar, normal şəkildə oynayar. Və yaxud uşaq süstdür, uşaq tərpənmir. Bax, bütün bunlar hər biri problemdir.